kayıtlarında Separati kəndində qəza baş verib. Masallı rayonunun Türkoba kənd sakini 27 yaşlı Elton Qafarov Mercedes markalı mini avtomobili ilə hərəkətdə olarkən idarə etməni itirib. Maşın yol kənarından keçən qaz xəttinə, sonra isə ağaca çırpılıb. Maşının sağ qabaq hissəsi daha çox deformasiyaya uğradığından sürücünün yanında əyləşən həmkəndlisi 27 yaşlı Cavid İsayev müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xüsusi xilasetmə xidmətinin əməkdaşları xüsusi alət və avadanlıqların köməyi ilə maşında sıxılmış vəziyyətdə qalan yaralını çıxara bilib. Cavid İsayev Lənkəran rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Qəza nəticəsində qaz xəttinə dəymiş ziyana görə yaxınlıqdakı 20-yə yaxın ev qazsız qalıb. Baş vermiş hadisə səbəbindən Lənkəran Boradigah yolunda avtomobillərin hərəkəti 1 saata qədər məhdudlaşıb. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Məlsimova, Cabir Məmmədov, Səs TV, Lənkəran.